Həyat evlərində, yəni həyati yanı torpaq sahələrində həyat evlərinin yaşayış sahələrinin tikilməsi Azərbaycan Respublikasında torpaq məcəlləsi və şəhər salımı və tikinti məcəlləsi ilə tənzimlənir. Əlbəttə ki, hal-hazırda bu proses çox sadələşdirilmişdir. Bunun adı məlumatlandırma icraatı adlanır. Əvvəllər bunun üçün, yəni konkret olaraq hündürlüyü deməli 12 metrə qədər mərtəbələrin sayı 3 metrə qədər və aşırımın uzunluğu 6 metrdən çox olmayan həyət evlərinin tikilməsi üçün əvvəllər hər bir halda ə, icazə tələb olunurdu. Ümumiyyətlə əvvəllər belə deyishdə icazə bu idi ki, istənilən bir yaşayış sahəsinin tikilməsi üçün yerli icra hakimət orqanının, baş şəhərində məsələn, baş şəhər icra hakimət orqanının su hazırlığı icazə sənədi lazım idi. Bu isə bir sıra süründürməsliklərə, problemlərə yol açırdı, vətəndaşların haqlı narazılığına səbəb olurdu. Lakin sonradan şəhərsalma və tişinti məzəlləsinə dəyişikliklər olundu və məlumatlandırma icraatı adlanan bir sistem tətbiq olunmağa başladı. Artıq qeyd etdiyim kimi, hündürlüyü 12 metrdən çox olmayan, mərtəbələrinin sayı 3 mərtəbiyə qədər və açırımlarının uzunluğu 6 metrdən çox olmayan fərdi yaşayış evlərinin tikintisinə artıq sərəncam verilmədən, izazə verilmədən yol verilməsinə, yəni yol verilməsi mümkün olur. Yəni bunun üçün sadəcə olaraq torpaq sahəsinə mülkiyyət uyğunluğunu təsdiq edən çıxarış olmalıdır və yaxud da ki, həmin torpaq bələdiyyədən və digər səlahiyyətli orqanlardan istifadə və ya icazə götürülməlidir. Sonra ikinci tərəf ondan ibarətdir ki, vətəndaş həmin yaşayış sahəsinin deməli planını tərtib etməlidir, layihəsini. Yəni onun ölçüləri nə qədər olacaq? tikinti standartlarına cavab verəcəkmi, verməyəcəkmi, onu tərtib eləməlidir, bunu göndərməlidir icra hakimiyyət orqanına. Əgər icra hakimiyyəti orqanı müəyyən olunmuş müddətlər var. 15 gün müddətində həmin layihəyə irad bildirmirsə, layihə irad bildirmirsə, bu zaman artıq vətəndaş həmin tikintini müstəqil şəkildə başlaya biləcək. Yox, ola bilər ki, layihə hansısa bir İradət bildirsin ki, orada hansısa şəhər salman normasına əməl olunmub, tutaq ki, iki qonşu arasında məsafə qorunmub və ya şəhər salman normalarında hansısa tələb pozulubdur, onu 15 gün müddətində vətəndaşa bildirməlidir. Vətəndaş da o qüsürü aradan qaldırdıqdan sonra artıq icazə almadan tikintiyə başlayə bilər. Və əlbəttə ki, bu bir deyək yersiz süründürməçiliyin, müəyyən o rüşvət xorluğunun qarşısını alır və təbiəti vətəndaşların daha rahat bir şəkildə öz həyat evlərini, yaşayış sahələrini tikməsinə gətirib çıxarır.